Əziz izləyicilər, biz sizi Smile Estetik Mərkəzindən salamlayırıq. Bugün sizə hər kəsin marağında olan dəri törəmələri haqqında danışacaq. Dəri törəmələri ümumi olaraq 3 qrupa bölünür. Xoşxəstəli dəri törəmələri, xərçəngönü və dəri xərçəngi ilə belə deyək, bədxəstəli dəri törəmələri. Hansı halda həkimə müraciət önəmlidir, onu qısa olaraq bildirim. Bədənində çox saylı xallar olan, onların içində çirkin ördək palası dediyimiz fərqli formada, fərqli ölçüdə olan xallar, bundan başqa əgər xallarda böyümə müşahidə olunursa, rəng dəyişikliyi, ətrafında yeni törəmələr görünürsə, qaşınma, qanama varsa bu hallarda yaxşı olar ki, dermatoloqun müayinəsində mütləq şəkildə müraciət olunsun. Təbii ki, burada bizim əsas diqqət çəkdiyimiz bu törəmələrin dəri xərçənginə çevrilmə riskidir. Dəri xərçənglərdə əsasən 3 biz dəri xərçəngi vurğuluruq. Birinci bazaliomadır, ikinci skamos hüceyrəli karsinomalar və üçüncü əsas ən ciddi problem olan melanomalardır ki, bunların yüksək metastaz riski var. Və bu törəmələri biz ilk olaraq vizual müayinə edirik, sonra dermatoskopla baxırıq və orada dermatoskopik əlamətlər var və onun əsasında biz törəmənin götürülüb-götürülmədiyini və yaxud da ki, cərrah olaraq götürülmək və yaxud da lazerlə, koaqulyasiya yolu ilə götürülməsini təyin edirik və yekunda da törəmələr götürüləndə əgər orada minimumda olsa, şübhə varsa, bunlar patostoloji müayinə üçün göndərilməlidir. Törəmənin götürülmə yolundan asılıdır. Əgər törəmə sırf xoşxəstəli törəmədirsə və kosmetik olaraq götürülürsə, burada biz maksimum işsiz götürməyə çalışırıq. Yox, əgər şübhəli və yaxud da bədxəstəli törəmədirsə, burada cərrahi yolundan götürülür və təbii ki, orada tikiş falan qoyulduğuna görə yerində iz qalma ehtimalı var. Biz Sima Estetik Klinikası olaraq klinikamıza ilk dəfə müraciət edən pasientlərə 50% endirim və digər hədiyyə prosedurları təklif edirik. Kampaniyamız dekabr ayının 25-nə dək davam edəcək. Sizləri də həmin kampaniyalardan yararlanmağa dəvət edirik.